Əziz bacılarım, əziz qardaşlarım, əziz cəbhəçilər, hamınızı salamlayıram. Qurultayınıza uğurlar arzulayıram. İnanıram ki, bugün qurultayda qəbul edilən qərarlar klassik cəbhənin hər zamanki gücünü, möhtəşəmliyini daha da artırmasına və millətimizin, xalqımızın qarşısında olan hədəflərə çatması növbətində irəliləməsinə yardımcı olacaq. Bu işdə sizə uğurlar arzulayıram. Qurultayınız çox gözəl bir günə, 24 iyuna 24 iyunda keçirilir. Bugün Elçi bəyin dünyaya gəldiyi gündür. Tanrının Elçi bəyi bizə bəxş etdiyi bir gündür. Ona görə də çox gözəl bir gündür, çox dəyərli bir gündür. Eyni zamanda bugün 93-cü ildə hakimiyyətin hüquqi cəhətdən Elçi bəydən alınıb Heydər Əliyə verildiyi bir gündür. Hər ikisi bizim tarixə yazılıbdır. Burada bir rəms var, simvol var. Bu rəms məncə ondan ibarətdir ki, günlərin necə olacağı Tanrının lütfu ilə bağlıdır, eyni zamanda bizim gücümüzlə, bizim qərarlarımızla, bizim addımlarımızla bağlıdır. Günlərin tarixə nə cür yazılacağı bizim qərarlarımızla, bizim fədakarlığımızla, bizim əzmimizlə müəyyənləşir. Və buna görə də mən bugünkü qurultaydakı qurultayın özünün keçirilmə faktını yüksək qiymətləndirməklə yanaşı qurultaydakı atmosferi əhvarıyan da yüksək qiymətləndirirəm. Düzgün qərarlar qəbul edilməsi üçün azadlıq olmalıdır, demokratik şərait olmalıdır, fikirlər səslənsin, mövqələr bildirilsin, onu müzakirə eləməyə, müqayisə etməyə imkan olsun. Bugün də elə bir gündür və mən gələn kimi həmin atmosferə düşdüm, cəhbənin ən gürvaqlarındakı qurultaylarını, tədbirlərini xatırladım. Yenə də maraqlı çıxışlar eşitdik, razılaşsaq da, razılaşmasaq da. O cəhbə dönəminin özəlliklərindən idi, indi də özəllik qalır. Amma müsbət fərqlər bundan ibarət ki, o zaman kim daha çox bəkdən çıxırırdısa, kim çıxışında millət, dövlət, Qarabağ sözünü daha çox işlədirdisə, ona inam birbaşa olurdu. İndi isə artıq o qədər bu çıxışları eşitmişik, o qədər sözləri eşitmişik və bu sözləri deyən insanları da neçə illərdir müşahidə edirik. Ona görə də hər sözündə, hər insanın da qiymətini vermək gücündəyik, bilmək gücündəyik. Bugün də burada bir diskussiyanın şahidi olduq. Partiyalar yoxsa hərəkat, birlik və s. mövzusunda. Yəni, elə adamlar var ki, onlar hətta səhv eləyəndə də səmimidirlər, xalq naminə, millət naminə mübarizə apararkən səmimi səhvlər edirlər. Elə də adamlar var ki, bəzən doğru deyirlər, ancaq doğrunu da özləri üçün deyirlər, öz maraqları üçün deyirlər. Bütövlükdə xalqı, milləti, cəmiyyəti avlatmaq üçün deyirlər. Zaman isə elə bir zamandır ki, məncə artıq bunları fərqləndirmək təcrübəli siyasətçilər üçün o qədər də böyük problem deyil. Partiyalar yoxsa hərəkat. Aydın deyilmi ki, bu sualın düzgün cavabı zamandan asılıdır, məkandan asılıdır. Əgər ölkədə demokratiya varsa, azadlıq varsa, insanların seçim imkanı varsa, təbii ki, partiya. Partiya hissə deməkdir, sözün mənası oradan gəlir. Yəni, cəmiyyətin, xalqın bir hissəsi formalaşır, toparlanır, mövqeyini müəyyənləşdirir, həmin mövqeyi xalqa xidmət edir. Xalq da o partiyaların içindən birini, ikisini seçir, onlara imkan verir ki, müəyyən müddətdə dövləti, ölkəni idarə etsinlər. Və demokratik ölkə üçün təbii ki, partiyalara ehtiyac var. Amma demokratiya olmayan ölkələrdə, Azərbaycan kimi avtoritar rejimlərin hökm sürdüyü ölkələrdə, Əliyev rejimi kimi görməmiş hakimiyyətlərin hökm sürdüyü ölkələrdə, təbii ki, hərəkət olmalıdır. Təbii ki, hərəkət formalaşmalıdır ki, xalqın gücü, xalqın iradəsi ortaya çıxsın. Partiyaların aralıqdakı gücü buna yetmir. Cəmiyyətin gözləməsi ki, partiyalar ayrılıqda, yaxud bir neçə partiya birləşib, məmləkətin köklü məsələlərini həll edəcək, bu təbii ki, çox böyük optimist gözləntilərdir. Vəziyyəti dəyişmək üçün hərəkətə ehtiyac var, xalqın, cəmiyyətin fəallaşmasına ehtiyac var, əlaqə qalxmasına ehtiyac var. Bu bəllidir. Amma eyni zamanda bu hərəkət nəyin bazasında formalaşmaq? Yalnız və yalnız eyni mövqedə olan qüvvələrin birləşməsi ilə bu mümkündür. Əgər o köhnə lətifələrdə təmsillərdə olduğu kimi bir araya gələn qüvvələrdən
biri arabanı şimala çekecekse, biri canıba çekecekse, biri qərbə, biri şərqə çekecekse, o araba yerindən tərpənə bilər mi? Ona görə de hamı birləşməlidir, hamı bir yerdə olmalı sözünün anlamı gözəl sözdən uzağa gedə bilməz. Mövqe birliği olmalıdır. Mövqe birliği olmalıdır ki, o birləşən qüvvələr o yükü düzgün istiqamətdə çəkə bilsinlər, o prosesi düzgün istiqamətdə apara bilsinlər, yönləndirə bilsinlər. Və mövqeyi eyni olmayan, mövqe məsələsində anlaşıb müzakirələrdən sonra birliyə qərara gələ bilməyən qüvvələrin birliyi saxta, qeyri-səmimi, ziyanlı birlikdən başqa bir şey ola bilməz. Mövqe bir olmalıdır. Bir önəmli məqam da var ki, mövqeyin bir olması da yetmir, kifayət deyil. Mövqe həm də düzgün mövqe olmalıdır. Bu da çox önəmlidir. Çünki səhv mövqədə birləşən qüvvələr bir araya gəlir, prosesi hasır bir səhv istiqamətə aparacaqlarsa, bunun bizə nə faydası olacaq? Bu düzgün mövqə nədən ibarətdir? Artıq bu məsələdə mənə gəlir ki, bu auditoriyada diskusiyalıq bir məsələ qalınır. Buna qədər dediyiniz məsələlərdə bəlkə də diskusiyalıq məsələlər var, hələ öz məntiqindən, öz maraqlarından, öz natiqli imkanlarından istifadə edəyək bunları bizə deyə bilər. Amma mövqe məsələsində məncə bu auditoriyada diskusiya yoxdur. Bizim yolumuz Rəsulzadə Elçi bəy yoludur. Bizim yolumuz... ...azadlıq yoludur. Elçi bəy... ...elə böyük bir şəxsiyyət idi xalq tərəfindən, cəmiyyət tərəfindən bilinir. Eyni zamanda saxta adamlar tərəfindən pərdə kimi istifadə olunur. Öz maraqlarını, öz məqsədlərini təlqin etmək üçün, təqdim etmək üçün, müdafiə etmək üçün istifadə olunur, suistifadə olunur. Bu zalda Elçi bəyi tanıyan şəxsindən təmasda olmaq xoşbəxtinə malik olan yüzlərlə insanlar var. Elçi bəyi biz xatırlamırıq. Xatırlamırıq mı ki, Elçi bəyi nə qədər sakit, təvazökar, sadə, hər bir insanla onun dilində danışan, hər bir məsələni çox sadə şəkildə xalqı izah eləməyə çalışan, böyüyə də, kişiyə də, uşağa da izah eləməyə çalışan bir şəxsiyyət idi. Xatırlamırıq mı ki, hərəkatın ilk illərində bərkdən danışan, qışqıran, şuarlar deyən millətdən, dövlətdən, Qarabağdan qışqıran adamlar nə qədər populyar idilər? Acaq, Əbülfəz bəy tədricən dərk olundu. Tədricən o proses getdi. Tədricən millət gördü ki, o qışqıranların yeri nədir? Millətdən, dövlətdən, Qarabağdan danışanların marağı nədir? Gücü nədir? Səmiyyəti nədir? Elçi bəyin o sakit, səmimi tərzi nədir? Onun əhəmiyyətini, qədrini, qiymətini cəmiyyət tədricən dərk etməyə başladı. Bu prosesin axı biz hamımız iştirakçı olmuşuq, görmüşük. Ona görə də mən əminəm ki, cəhbətçi dostlarımız hər zaman olduğu kimi düzgün qərarlar qəbul edəcəklər. Hər zaman olduğu kimi azadlıq uğrunda mübarizənin önündə gedəcəklər. Biz bu mübarizənin, birgə mübarizənin nümunələrini yaşamışıq, görmüşük. Seçkilərdə, Azərbaycanda keçirilən bu görməmiş Əliyev rejimi dönəmində keçirilən seçkilərdə ən böyük uğurlar nə zaman əldə olunubdur? 2000-ci ilin parlament seçkilərində müsavatla sizlər bir yerdə olanda və 2003-cü ilin prezident seçkilərində biz hamımız bizim Azərbaycan blokunda bir araya gələndə. Ən böyük seçkilər həmin dönəmdə olur. Və ona görə də həmin qüvvələr bir yerdə olmalıdır. Bu qüvvələr bir yerdə olmalıdır. Və bunun da yolu, dediyim kimi, səmimi müzakirələrdən, səmimi qərarlardan asılıdır. Şuarlardan, yüksək səslə qışqırmaqdan, müəyyən mövzuları istismar eləməkdən keçmir bu məsələdir. Biz bu mərhələləri keçmişik, görmüşük və bilgə qərarlar vermək, düzgün qərarlar verməkdə gücündəyik. Ona görə də mən sizləri, cəhbəçi dostlarımı bir daha qurultay münasibətlə təbrik edirəm. Bu müqəddəs yolda, azadlıq yolunda, Rəsulzadə Elçi bəy yolunda sizə uğurlar arzulayıram. İnanıram ki, bu yol birgə gedəcəyik və qələbə bizimlə olacaq, Rəsulzadə Elçi bəy yolunu gedənlərlə olacaq. Tanrı sizləri qorusun, Tanrı Azərbaycanımızı qorusun.